Naz FM. Qovuşduran radio. Bir xalqın qurtuluşu nədir? Əsarətdə, asılılıqda olmamaq. Bir xalqın qurtuluşu mədəniyyətini, adətini gələcək nəsillərə ötürə bilməsidir. Muğamını Cıdır düzündə, azanını Şuşa minbərində oxumaqdır qurtuluş. Düşmənə sinə gərmək, süngüyə üç rəngli bayrağı taxıb, vətən göylərinə yüksəltmək idi qurtuluş. Bir xalqın qurtuluşu öz ayaqları üstündə qorxmadan, çəkinmədən durmaq, öz yenilməz liderini seçmək imkanıdır. Milli Qurtuluş Günü ilə fəxr ilə Azərbaycan bayramınız mübarək. Araz FM, qovuşduran radio. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən vətənim. Sev vətəni, adını tut uca, qürur ilə söylə vətənim var. Hər bir qarış torpaq nurlu ocaq, İgid oğul vətəni qoruyar. Uğrunda ölən varsa vətən var. Vətən anadır, biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Sən namusum, heyrətim sən vətənim. Vəfalı oğluyam, vətən mənim canım varlığımdır. Mən əbədi vətənə bağlıyam, vətən adın yazım həyatımdır. Uğrunda ölən varsa vətən var. Vətən anadır, biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Sən namusum, heyrətim sən vətənim. Kən silinər, zəfərlə yürüş edərik biz. Bu torpağı qoruyan sevilər, zirvədə olacaq millətimiz. Uğrunda ölən varsa vətən var. Vətən anadır, biz övladıyıq. Vətənə layiq olsaq var olar. Çünki biz bu vətənin adıyıq. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim. Sən namusum, heyrətim sən vətənim. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, heyrətim sən vətənim.
Bəli, əziz dinləyicilərimiz, hər birinizi ürəkdən təbrik edirik. 15 iyun Milli Qurtuluş Günü. Bayramınız mübarək olsun. Elədir ki, var, bir xalqın qurtuluşu nədir? Əsarətdə, asılıqda olmamaq. Bir xalqın qurtuluşu mədəniyyətini, adətini gələcək nəsillərə ötürə bilməsidir. Muğamını cıdır düzündə, azanını Şuşa minbərində oxumaqdır qurtuluş. Düşmənə sinə gərmək, süngüyə üç rəngli bayraq taxıb, vətən göylərinə yüksəlməkdir qurtuluş. Bir xalqın qurtuluşu öz ayaqları üstündə qorxmadan, çəkinmədən durmaq və öz yenilməz liderini seçmək imkanıdır. Milli Qurtuluş Günü fəxr elə Azərbaycan. Bayramınız bir daha mübarək olsun. Milli Qurtuluş Günündə sizinlə bərabər qəbul vaxtında siz Araz Radiosunda mikrofonda bənəm aparıcınız Elnarı Sadıqova və dəyərli millət vəkilimiz Ceyhun Məmmədovla bərabəri. Ceyhun Məmm, xoş gəlmişsiniz, salamlayırıq sizi, bayramınız mübarək olsun. Xoş gördük, xoş gördük. Mən də sizi və dinləyicilərimizi təbrik edirəm. Təşəkkürlər. Bugün həm Milli Qurtuluş Günü, zəfərə gedən yol, bugün Azərbaycan inkişaf edib, bugün Azərbaycan zəfər qazanmış bir dövlətdir, ölkədir və təbii ki, biz bu yola uzun bir tarix keçmişi adlayıb gəlib çatmışıq. Biz tarixi bir keçmişimiz var, geri dönsək və vərəqləyəcəyik bu tarixi keçmişi. Eyni zamanda Şuşa bəyannaməsi, Azərbaycan-Türkiyə qardaşlığını daha da möhkəm Şuşa bəyannaməsindən bir il ötür ki, hal-hazırda Şuşada, bizim göz bəbəyimiz Şuşada konferans da keçirilir. Bu haqda da danışacaq. Amma ilk olaraq həmin o tarixi vərəqləyək. Bizə bugünkü gündə doğrudan da təhlükəsiz, inkişaf etmiş Azərbaycanda yaşamaq imkanı verən həmin tarixə dönüş edək. Bəli, sizin də qeyd elədiyiniz kimi bugün Azərbaycan xalqı İki əlamətlər günü qeyd edir. Bir 15 iyun qurtuluş günü və bir də bu il artıq bir ildir ki, biz Şuşa bəyannaməsini Türkiyə ilə bir yerdə imzalamışıq. 90-cı illərin əvvəlləri Azərbaycanda vəziyyət kifayət qədər mürəkkəb idi. Yəni, bu bir mənalıdır. Həmin dövrü insanlarımız xatırlayırlar. Biz müstəqilliyimizi bərpa etdikdən sonra Azərbaycan qısa müddətdə bir sıra problemlərlə qarşı-qarşıya qaldı. Bunlardan biri, bir tərəfdən ermənilər bizim torpağımızı işğal edirdi. Yəni, onların məqsədi vardı ki, hətta Bakıya kimi gələrək bütün əraziləri işğal etsinlər. İkinci, ölkə daxilində həyata keçirilən yanlış siyasət nəticəsində ölkə vətəndaş müharibəsinə sürüklənirdi. Yəni, həmin dövrdə AXCP, müsavat cütlüyü hakimiyyətdə idi və onlar ölkəni bu təhlükələrdən qorumaq iqtidarında deyildilər. Və hətta elə bir vəziyyət yarandı ki, qeyd etdiyimiz kimi Gəncə qiyamı baş verdi və Azərbaycan daxilən parçalana bilərdi. Digər tərəfdən isə cənub bölgəsində separatçılıq meyilləri və eləcə də şimalda Sadvalın fəaliyyətini biz qeyd edə bilərik. Həqiqətən çox ağır bir günlər idi, bir mərhəli idi. Və həmin dövrdə Azərbaycan xalqı belə yekdil qənaətə gəlmişdi ki, bu ölkəni yalnız Ulu Öndər Heydər Əliyev bu bəladan xilas edə bilər. Çünki onun kifayət qədər idarəçilikdə təcrübəsi var, təhlükəsizlik orqanlarında işləmişdi və uzun müddət Azərbaycanı rəhbərlik etmişdi və həmin dövrdə hakimiyyətin düzgün qərarı o oldu ki, Ulu Öndər Heydər Əliyev Azərbaycana rəhbərliyə dəvət edildi və həmin dövrdə bilirsiniz ki, Ulu Öndər Heydər Əliyevə qarşı bir sıra təhdidlər var idi və onun Bakıya gəlməsinə maneçilik törədilirdi və Ulu Öndər bütün bu maneələri nəzərə alaraq, özünü riskə ataraq Bakıya gəldi və digər bir məsələ isə onun Gəncəyə səfəri oldu və bu da çox ciddi bir təhlükəli məsələ idi. Çünki bilirdi ki, orada qiyamçılar var və bu qiyamçılar ona qarşı hansı addımlar ata bilərlər. Amma o, bundan da qorxmayaraq Gəncəyə getdi, danışıqlar apardı və artıq Azərbaycanda bir neçə istiqamətdə biz addımların atıldığını gördük. Ən önəmli məsələlərdən biri vətəndaş müharibəsinin qarşısı alındı. Çünki Surat Hüseynovun dəstələri Bakıya doğru irəliləyirdilər
Azərbaycanda bölgələrdə bir vətəndaş müharibəsi ilə üzə yəni, bilirsiniz, qalmışdı. Tamamilə doğrudur. İndi biz bəzən müxtəlif yanaşmaları görürük. Allah uzaq eləsin. Yəni siz bir anlıq təsəvvür edin ki, Ulu Öndər hakimiyyətə gəlməsə nə baş verə bilərdi. Mən bunu bir neçə dəfə demişəm. Bəlkə də bugün Azərbaycan yox idi. Bəlkə də bugün ermənilər Bakıya kimi gəlib Azərbaycanı işğal etmişlər. Bu tarixi həqiqətdir. Çünki daxildə sabitlik olmadığı yəni, zaman heç bir digər xarici nə siyasətdəki inkişafdan söhbət gedə bilməz və digər uğurlardan. Bir mənalı. Bilirsiniz, bəzən bəzi insanlara elə gəlir ki, dövləti idarə etmək asandır. Dövlət idarə etmək çox çətin bir məsələdir. Bəzən bir idarədə, bir qurumda 5 nəfəri, 10 nəfəri idarə etmək olmur. Yəni, həmin dövrdə də həm Azərbaycanın daxili ilə bağlı məsələlər vardı, həm xaric ilə bağlı məsələlər vardı. Yəni, həmin dövrdə xarici qüvvələrdə Azərbaycana təzyiq etmək üçün həmin bu Sürət Zeynovun dəstəsinə dəstək verirdi. Həm silah təminat vardı, həm maddi dəstək vardı. Bir də ölkəmizin daxilində də ayrı-ayrı qruplar hakimiyyətə gəlmək istədilər, müəyyən iddiaları vardı. Hakimiyyət daxilində birlik yox idi. Yəni, bu monolitliyi yarada biləcək bir şəxsə ehtiyac vardı. İndi, misal üçün, indi biz həmin dövrdə xatırlayırıq İskəndər Həmidovu, Rəhim Qaziyevi, Rövşən Cavadovu qardaşlarına. Yəni, ölkə daxilində çox ciddi bir proseslər gedirdi. Və bunun üçün də biz xaricdən təhdidlərin qarşılanmalıydıq və daxildə də vətəndaş müharibəsinin qarşılanmalıydı. Və beləliklə, o Öndər Heydərov gəldi və o hakimiyyətə gəldikdən sonra onun o təcrübəsi, idarəçilik təcrübəsi, onun bacarıqları imkan verdi ki, Azərbaycanı vətəndaş müharibəsinin ağuşundan xilas etsin. Yəni, bu çox önəmli idi. Və yavaş-yavaş Azərbaycanda da ictimai-siyasi sabitlik təmin olunsun. Yəni, burada biz nəzər almalıyıq ki, sonraki dövrdə onun bir avəsdə uzaq görənliyi ilə atəşkəs elan edildi Ermənistandan. Çünki biz müharibə davam etdirsəydi, daha çox faciələr yaşaya bilərik. Bilsək ki, Azərbaycan daxilində qiyam baş verdi. Ulu Öndər Heydər Əliyev hakimiyyətdən uzaqlaşdırmaq üçün. Amma bütün bunlara sinə gərildi. Və həmin dövrdən başlanan inkişaf bizi 44 günlük müharibədəki zəfərə doğru apardı. Yəni, həmin dövrdən başlayaraq Azərbaycanda dövlət quruculuğu həyata keçirildi. Azərbaycanda qeyri-qanuni silahlı qüvvələrin zərərsizləşdirilməsi istiqamətində çox mühüm işlər görüldü və ölkəmiz mərhələli şəkildə bu problemlərdən xilas oldu və o baxımdan Azərbaycan xalqı Ulu Öndər Heydəliyevin xatirəsini hər zaman ehtiramla yad edəcək. Təbii ki. Cəhmən, biz davam edəcəyik, amma sırada efirimizdə reklamların zamanı da ona görə reklamlardan sonra qəbul vaxtında mövzumuzu, söhbətimizi davam etdirəcək dəyərli millət vəkilimiz Ceyhun Məhmədovla bərabər qəbul vaxtında siz Araz Radiosu 103.3 FM qulaq asırsınız. Araz FM-də qəbul vaxtıdır. Starlife Residence yaşayış kompleksi mənzil alışını hər kəs üçün əlçatan etdi. Tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödəniş 15%, illik 9% olmaqla 22 ilə dək ipotekadan yararlanaraq yeni mənzilə sahib ola bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 4442. Araz Radiosunda reklam vaxtı. Madeira'da yay kampaniyası başladı. İndi yumuşaq mebelləri, masa və stulları nağd alışda tam-tamına 25% indirimlə əldə edə bilərsiniz. İlkin ödənişsiz 18 ay faizsiz kredit. Tələsin. Madeira, Ulduz 9696. Hava istər isti, istər soyuq olsun. İstər nəmli, istər quru olsun. Sualınız hansı yapışdırıcı deyil, hansı Ceramax olsun. Mr. Fix'in keramika yapıştırıcı ailesi Ceramax'da ihtiyaca göre bir yapıştırıcı mütlak vardır. Mr. Fix. Doğru seçim, doğru netice. Azer Lotereya'nın 4+4 tirajlı lotereyasında jackpot 800 bin manatı keçdi. Azerbaycan lotereya tarixində ən büyük jackpot. Həftənin 1, 3, 5 ve 6-cı günleri keçirilən
4 üstə gəl 4 tirajlı lotereyasının biletlərini almağa tələs. Azər Lotereya ilə şansını gözlətmə. Ətraflı məlumat azerlotereya.com saytında. Madeira'da yay kampaniyası başladı. İndi yumuşak mebelleri, masa ve stulları nağd alışda tam tamına 25% indirimle elde edebilirsiniz. İlkin ödenişsiz 18 ay faizsiz kredit. Tələsin Madeira, Ulduz 96-96. Qızılı qapağı aç, Gülüstan iç və qapağın altındakı promo kodla qazanmaq şansı əldə et. Hər gün 50 və ya 100 manat, hər həftə 200 manat və hər ay 500 manat nağd pul və əlavə megabaytlar səni gözləyir. Azər Lotereya ilə 7 sənə uğur gətirəcək. Yeni uğurlu 7 ani lotereyası ilə 50 min manat böyük uduş və milyonlarla digər uduşlar səni gözləyir. İndi poz, indi qazan. Uğurlu 7 ani lotereyası bütün misli məntəqələri, lotereya satış nöqtələri və Azərpoç şöbələrində. Azər Lotereya ilə şansını gözlətmə. Azər Lotereya. Sopsan Plus, ən etibarlı boya markası Sopsanın çox sevilən məhsuludur. Sopsan Plus, daxili divarlar üçün istifadə olunan keyfiyyətli, fərah və ekoloji sağlam boyadır. Mükəmməl örtücülüyə malik və yan təsirlərə dözümlüdür. Divarda rəng seçiminiz nə olursa olsun, Sopsan Plus rahatlıqla silinir və ləkə saxlamır. Sopsan Plus ilə tavanlar daha geniş və bəmbəyaz görünür. Sopsan Plusu 10 il keyfiyyət zəmanəti ilə ölkənin bütün boya inşaat məhsulları mağazalarından rahatlıqla əldə edə bilərsiniz. Sopsan, dünya boyandıqca gözəldir. Ulduz 45-45. Araz radiosunda reklam vaxtı. Nərimanov metrosuna 5 dəqiqəlik məsafədə 21 hektar yaşıl ərazidə modern üslublu binalar, üzgüçülük hovuzları, özəl və dövlət olmaqla 2 məktəb və 2 bağçası olan bir yaşayış kompleksi. City Garden Nərimanov yeni yaşam tərzini təklif edir. Ətraflı Ulduz 15-44. Atalar deyir ki, tez evlənənlə tez oyanan uduzmaz. İş adamlar da deyir ki, uğur qazanmaq üçün günə tezdən başlamaq lazımdır. Səhər adamları isə bütün bu fikirləri təsdiq edir. Həftə içi hər səhər saat 8-dən 10-a dək Araz Radioda Səhər adamları. Tezdən oyan ki, işlərin də tez getsin. Verilişin baş sponsoru Access Bank. Hədəflərimizə çatmaq üçün hərəkət etməliyik. Vacib olan isə hər zaman düzgün hərəkətdə olmaqdır. Yol hərəkəti qaydaları və avtomobillərə qulluqla bağlı ən düzgün məsləhətləri alacaqsınız. Həftə içi 5 gün, axşam saat 5-dən 8-ədək düzgün hərəkət. Hüquqşünas Ərşad Hüseynov və aparıcı Ergün Xıdırovun təqdimatında. Araz Radio 103.3 FM-də. Verilişin baş sponsoru Saliton Mağazalar Şəbəkəsi. Xüsusi sponsor Total Quartz Mühərrik Yağları. Sponsor Lasa Təkərləri. Araz FM-də qəbul vaxtıdır. Araz FM. Qovuşduran radio. Şərhi Şuşa. Şuşa bir tək şuşalılar üçün yox, hər bir Azərbaycanlı üçün əziz bir anlayışdır. Azərbaycanın deyə bilərəm ki, gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Ona görə Şuşa bir yaşayış məkanı deyil. Şuşa bizim milli rəmzimizdir. Bu il Respublikada Şuşa ildir. Bizimlə Şuşaya köklənin. Araz FM. Qovuşduran radio. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur qoba nəğmələr Vətən sevgisində dəliqanlıyam Qəlbimdə
var yurdumun azat gençleri. Üç renkli bayrakla ordunda ilerli. İnanarak biz tek Allah'a birlikte gelirik. İlhamla sabaha. Yüreğinde coşur doğma nağmeler. Vatan sevgisinde deli kanlıyam. Kalbinde ebedi kelimeler. Ben fakir bilem ki Ulu Önder Heydər Əliyevin dediği o unutulmayan fikirlərdən, kəlamlardan biri. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Və biz davam edirik qəbul vaxtındasız. Dəyərli millətvəkilimiz Ceyhun Məhmədovla bərabər 15 iyun Milli Qurtuluş Günü ilə bağlı bizim mövzumuz, müzakirəmiz davam edir. Eyni zamanda bu il həmçinin, bilirsiniz ki, keçən il məhz 15 iyun tarixində Şuşa bəyannaməsinin imzalanmasından düz bir il ötür ki, böyük tarixi bir ildir. Qars müqaviləsindən 100 il sonra imzalanan ən böyük bir müqavilə ki, iki qardaş dövlət arasında məktəb əməkdaşlığı daha da möhkəmləndirdi bütün, təbii ki, sahələrdə. Ümumi lider Heydər Əliyevin ən böyük arzusu təbii ki, Azərbaycanı müstəqil və bütöv görmək idi. Və onun əsas məqsədlərdən biri də bu idi ki, qısa bir zaman ərzində işğal etmiş torpaqlarımızı düşmən tapdağından azad etmək. Ceyhun müəllim, təbii ki, 44 günlük vətən müharibəsinə gələn yol. Bu asan bir yol deyildi. Eyni zamanda güclü bir ordunun formalaşması lazım idi. Və əlbəttə ki, xarici ölkələrlə, xarici siyasətdə əlaqələrin qurulması, beynəlxalq əlaqələrin qurulması lazım idi. Bəli, tamamilə doğrudur. Biz biraz bundan əvvəl qeyd etdik. Demək olar ki, Ulu Öndər Heydərov hakimiyyətə gələndə Azərbaycanda dövlətçilikdən əsər əlamət yox idi. Yəni bunun da obyektiv, subyektiv səbəbləri var. Yəni bu yanlış daxili siyasətlə bərabər yanlış bir xarici siyasət də var. Yəni Azərbaycan demək olar ki, əksər bölgə ölkələri ilə çox ciddi münasibətlərində problemlər var idi. Və Azərbaycan yeni müstəqilliyini bərpa etmişdi. Bunun tanınması ilə bağlı addımların artırılmasına ehtiyac var idi və eyni zamanda da xarici dövlətlərlə münasibətlərin qurulması məsələsi. Baxın bir anlıq Ulu Öndər Heydərov hakimiyyətə gəlir, müharibə gedir, vətəndaş müharibəsi var, daxildə müəyyən qüvvələr arasında qarşı durma var, yəni ayrı-ayrı qruplar arasında dövlət büdcəsi boşdur və bugün dövlətin qarşısında bir çox vəzifələr var və burada əhalinin demək, yaşayışının təmin olunması üçün addımlar atılmalıdır və o dövrdə bir sabitliyin təmin olunması ilə yanaşı iqtisadi addımlara ehtiyac var idi və bunun üçün də Azərbaycanın neft müqavilələri imzalanmasına ciddi ehtiyac var idi. Siz indi biz müharibə aparırıq, qeyd etdiyimiz kimi müharibə bizdən vəsait tələb edir, daxildə bizim insanlarımızın ehtiyacını təmin etmək, dövlət quruculuğunu həyata keçirmək üçün bu addımlar atılmalıdır və o dövrdə bir çox dövlətlər müharibə səbəbindən, daxildə sabitliyin vaxtı ilə pozulması səbəbindən Azərbaycana etibarlı bir tərəfdaş kimi baxmırdılar. Yəni bu tərəddüdlər var idi və bu ölkələrlə münasibətləri qorumaq, eləcə də onları Azərbaycana dəvət etmək, onların Azərbaycanda investisiya qoymağa təşviq olunması, bunlar çox bir mühüm vəzifə kimi qarşımızda durmuşdu və həmin dövrdən biz xatırlayırıq ki, hakimiyyətə gələndən qısa müddətdən sonra davamlı olaraq Ulu Öndər
xarici ölkələrə səfərlərə getdi. Əsri müqaviləsi 1997-ci ildə imzalandı. Bəli, bəli, imzalandı və burada bunu biz unutmamalıyıq ki, onu görürdük ki, dünya dövlətlərinə xəritənin qarşısında əlində çubuqla duraraq Qarabağın Azərbaycan olduğunu, Azərbaycan harada yerləşdiyini çatdırırdı. Və bəli, sizin də qeyd etdiyiniz kimi ən önəmli məsələlərdən biri də əsir müqaviləsinin imzalanması oldu. Çünki bugün bizim inkişafımızın kökündə həm də odur. Bəli. Yəni o mənada ki, bizim neftimiz, qazımız vardı, amma biz bunu sata bilmirdik. Və bu neft, qazın satılması üçün belə müqavilələrə ehtiyac var idi və sonrakı dövrdə Bakı-Tbilisi-Ceyhan layihəsini biz qeyd etməliyik. Yəni, həmin dövrdən başlayaraq Azərbaycana dünyada maraq daha da artdı. Biz neftimizi satmaq imkanı əldə etdik. Artıq Azərbaycana vəsait gəldi və o dövrdə atılan, həyata keçirilən ən mühüm addımlardan biri də ordu quruculuğu oldu. Çünki biz bilirdik ki, nə zamansa yenidən torpaqlarımızı azad etmək üçün bizim ordumuzun güclü olmasına ehtiyac var. Və mən onu da qeyd edim ki, 94-cü ildə atəşkəs elan olunanda bəziləri bunu qəbul etmək istəmirdilər. Hətta bunun düzgün olmadığını bildirirdilər. Amma Ulu Öndər həmin dövrdə prosesi təhlil edərək belə qərara gəlmişdi ki, hazırda atəşkəs elan olunmalıdır. Ona görə ki, iqtisadiyyatımızı gücləndirək, ona görə ki, ordumuzu gücləndirək və zamanla da bu baş verən hadisələr onu göstərdi ki, o dövrdə qəbul edilən bu qərar çox müdrik qərar idi. Çünki biz həmin o vəziyyətdə müharibəni davam etdirsək, yeni torpaqlar itirə bilərdi. Çünki Ermənistan bizə qarşı müharibəni tək aparmırdı. Və nəzərə alsaq, Azərbaycan o dövrdəki vəziyyətini də nəzərə alsaq, gücünü və digər ölkədən olan əlaqəsini. Bəli, yəni həmin dövrdə, indi baxın, 30 ildə Azərbaycan çox böyük bir inkişaf yolu keçib. Yəni, bugün Azərbaycan, baxın, qoşulmama hərəkatına rəhbərliyə edir 30 il müddətində. BMT-nin Tərqiyyatçı Şurasında təmsil olundu. Yəni, bugün İslam Əməkdaşlığı Təşkilatı, Türk Dövlətləri Təşkilatı. Yəni, bugün Azərbaycan çox önəmli dünyada bir mövqeyə gəlibdir. Və bunun da təməli o vaxt quruldu. Yəni, nədən söhbət gedirdi? Birinci, qonşu dövlətlərlə normal münasibət qurulmalı idi. Rusiya ilə, İranla, Türkiyə ilə bizim əməkdaşlığımız gücləndirilməli idi. Gürcüstanla. Yəni, o dövrdə bugünkü Azərbaycanın təməli qoyuldu. Və həmən təməl o qədər möhkəm qoyuldu ki, biz növbəti illərdə bu uğurlarımızı və qələbəmizi təmin edə bildik. Mən bunu bir neçə dəfə demişəm, bilirsiniz, bəzən bizdə də hansısa siyasətçilər, kimlərsə məsələni deyirlər, bəzən də məsuliyyətsiz bəyanatlar verirlər. Baxın, dünyada 3000-4000 xalq var, yalnız 200-ünün dövləti var. Baxın, elə dövlət var ki, 100 ildir müstəqildir, hələ dövlət qura bilmir. Hələ ordu qura bilmir. Yəni, biz 30 ildə çox böyük bir inkişaf yolu keçmişik. Yəni, bunun qədrini, qiymətini bilmək lazımdır. Bugün 100 il, 200, 300 il tarixi olan ölkələr bizə qibtə edirlər. Bəzən də həsədlə yanaşırlar. Problemlərimiz yoxmu? Bəli, bəzi problemlərimiz də var. Onları da biz hamısını zamanla inşallah həll edəcəyik. Təbii ki, 2020-ci ildə 44 günlük vətən müharibəsi, belə deyək ki, Azərbaycanın bu 30 ildəki inkişafının ən zirvəsi oldu. Ki, bu da təbii ki, Ulu Öndərin qoyduğu siyasət və onun davamçısının uğurlu siyasətin bir nəticəsidir. Bir mənalı. Yəni, biz əgər o dövrdə bu addımları atmasaq, bugün bizim bu uğurlarımız olmazdı. Ulu Öndər Heydəliyevin həm də böyüklüyü onu deyirdi ki, özündən sonra İlham Əliyev kimi bir siyasi varisi qoyub getdi. Yəni, bu çox önəmli bir məsələdir. Çünki bu, Azərbaycan xalqının qarşısında o vaxt duran ən həll edici məsələlərdən də biri oydu ki, Ulu Öndərin başlattığı bu siyasət necə davam edəcək? Bilirsiniz, o dünyasını dəyişəndən sonra müəyyən güclər, müəyyən dövlətlər, qruplar düşünürdülər ki, yenidən Azərbaycanı qarşılamaq olacaq.
Azərbaycanda hansısa təxribatlar törətmək mümkün olacaq və o dövrdə elə bir sistem quruldu ki və bugün də həmin o sistem davam etdirilir. Yəni Azərbaycanda güclü bir dövlət idarəçiliyi mexanizmi quruldu. Yəni bugün bizim ordumuz 50 güclü ordu sırasındadır. Bu müharibədən əvvəlki statistikadır. Mən əminəm ki, yeni bir statistika aparılsa və Azərbaycana qısqanclıqla yanaşılmasa bizim demək reytingimiz daha da irəliləyəcək. Çünki baxın, öz gücünü, qüdrətini göstərdi əlbəttə, Azərbaycan ordusu. İndi bu dövrdə bilirsiniz, mən biraz bundan əvvəl də dedim, xatırlayırıq ki, neftdən gələn vəsait, ölkəyə daxil olan bu gəlirlər hamısı hara yönləndirildi? Yönləndirildi iqtisadiyyatımızın gücləndirilməsinə, ordumuz üçün yeni texnika və avadanlıqların alınmasına. Yəni bugün Azərbaycanda güclü, mütəşəkkil bir ordu var. Yəni bu ordu hesabına biz torpaqlarımızı azad etdik. 90-cı illərin əvvəllərində bizim ordumuzun durumu çox acınacaqlı idi. Yəni biz 90-cı illərin o əvvəlləri həmin dövrü yaxşı xatırlayırıq. Yəni əskərlərimizin təminatında problem var idi, texnikada problemimiz var idi. Yəni bu bir sistem halına gətirildi və bugünkü qələbə ilə, uğurlarımızla o dövrdə atılan addımlar bir-biri ilə bilavasitə bağlıdır. Yəni o addımlar atılmasa, məsələn əsrin müqaviləsi bağlanmasa, biz hansı pulla, hansı gəlirlə silah alacaq? Əgər həmin dövrdə bu sabitlik təmin olunmasa, ordu quruculuğu yüksək səviyyədə həyata keçirilməsə, biz hansı ordu ilə gedib torpaqlarımızı azad edəcəkdir? Və bunlar bir-biri ilə bağlı bir məsələdir və bir də ən önəmli məsələlərdən biri odur ki, cənab prezident həm də Ulu Öndər hər zaman o inancda, o düşüncə deyirlər ki, biz torpaqlarımızı mütləq azad edəcəyik. Biz xatırlayırıq ki, Ulu Öndər davamlı olaraq deyirdi ki, biz mütləq Şuşaya, Cəbrayıla, Kəlbəcərə, Laçına qayıdacaq. Və bunun üçün də həmin dövrdən başlayaraq təməllər qoyuldu, addımlar atıldı. Bəzən bizə elə gəlir ki, elə biz getdik, müharibə elədik, torpağımızı azad etdik. Xeyr, bunun arxasında gərgin zəhmət var, iqtisadiyyatın gücləndirilməsi var. Ən önəmli məsələlərdən biri diplomatik münasibətlər var. Yəni, diplomatik münasibətlər olmasa da biz bu uğurları əldə edə bilməzdik. Çünki Ceyhun, çox üzr istəyirəm, elə bir dünyada yaşayırıq ki, biz bunu müharibədən əvvəl də şahid olduq, elə müharibə dövründə də sonra da ikili standartlar mövcud olan bir dünyada biz yaşayırıq. Və hüququn hər zaman gücün yanında olduğunu da biz gördük, şahid olduq. Ona görə bir ölkənin, bir dövlətin iqtisadiyyatı güclü olmasaydı və onun beynəlxalq əlaqələri təməli möhkəm olmasaydı, təbii ki, biz müharibədə də qalib gələ bilməzdik. Əlbəttə, bir mənalı. İndi baxın, siz vətən müharibəsi dövrünə və ondan əvvəlki dövrədə 30 ilə yaxın ATƏT heç nə etmədi. Bizə nə deyirdilər? Bizə deyirdilər ki, siz Ermənistanla müharibə apara bilməzsiniz. Siz gedin işğalından barışın. Siz Ermənistanla müharibə etməyin. Yəni bundan əlavə torpaqları işğal olunan biz, 1 milyon qaçqını olan biz, Ermənistana dəstək verilir, Ermənistana yardımlar edilir. Ermənistan da davamlı olaraq bu təcavüzü davam etdirirdi və bu ikili standartların fonunda qələbəni təmin etmək, bu da çox çətin idi. Baxın, biz əslində yalnız Ermənistanla müharibə etmədik, bütün dünya ilə müharibə edirdik. Türkiyədən başqa bizi dəstəkləyən, bizi Türkiyədən başqa dəstəkləyən və bir də Pakistandan başqa heç kim yox idi. Yəni baxın, həmin dövrdə Avropanın neçə ölkəsinin parlamenti bizim əleyhimizə qətnamə çıxartdı. Fransa Ermənistandan da daha çox katolik kimi özünü aparırdı və Azərbaycana qarşı davamlı bəyanatlar səsləndirirdilər. Və Avropa İttifaqının digər ölkələri var. Biz müharibəyə qədər 9 Avropa ölkəsi ilə müttəfiqlik barədə sənədlər imzaladıq. Yəni bu sənədlər bizə imkan verdi ki, müharibə dövründə özümüzü bu ikili standartlardan, təzyiqlərdən suğurtalaya bilək. Bu da əlbəttə bizim qələbəmizi təmin etdi və müharibə bitəndən sonra da bu təhdidlər var idi, təhlükələr var idi. Və bunların da qarşısının alınması üçün çox ciddi və uğurlu addımlar həyata keçirildi.
Bəli, biz 15-ci milli qurtuluş günü zəfərə gedən yolu vərəqləyirik, tarixi yolu vərəqləyirik. Sırada isə reklamlar, reklamlardan sonra davam edəcəyik. Araz FM-də qəbul vaxtıdır. Türk İnşaatçısı Aral Group Greenville Residence'in ikinci mərhələsindən kreditlə mənzil alan həkimlərə və ailə üzvlərinə ilkin ödəniş zamanı 5000 manat hədiyyə edir. 10 iyun, 10 iyul tarixlərində davam edən kampaniyadan tək şəxsiyyət vəsiqəsi ilə faydalanmağa tələsin. Ətraflı məlumat Ulduz 4242. Araz Radiosunda reklam vaxtı. Kapital Bank'ın 500 bin manata dek daxili ipoteka krediti indi qat-qat daha sərfəli oldu. Çünki illik faiz dərəcəsini aşağı indirdik. Artıq istədiyiniz mənzili illik 5%-dən başlayaraq əldə edə bilərsiniz. 20 il müddətinə dək və cəmi 20%-dən başlayan ilkin ödənişlə. Kapital Bank'ın daxili ipoteka krediti ilə hər kəs evli olacaq. Daha ətraflı ipoteka.kapitalbank.az. Tədbiq sahəsi istər yer, istər divar olsun, istər ev, istər ofis olsun. Sualınız hansı yapışdırıcı deyil, hansı Ceramax olsun? Mr. Fix-in keramika yapışdırıcı ailəsi Ceramax'da ehtiyaca görə bir yapışdırıcı mütləq vardır. Mr. Fix. Doğru seçim, doğru nəticə. Madeira'da yay kampaniyası başladı. İndi yumuşak mebelleri, masa ve stulları nağd alışda tam tamına 25% indirimle elde edebilirsiniz. İlkin ödenişsiz 18 ay faizsiz kredit. Tələsin. Madeira, Ulduz 9696. Qızılı qapağı aç, Gülüstan iç və qapağın altındakı promokodla qazanmaq şansı əldə et. Hər gün 50 və ya 100 manat, hər həftə 200 manat və hər ay 500 manat nağd pul və əlavə megabaytlar səni gözləyir. Salam Tofiq, xoş gəlmisən. Qaynatamdır, tanıdın da. Firdovsi müəllim. Əlbəttə, maşallah Firdovsi müəllim. Gözəl bağ eviniz var. Çox sağ ol Tofiq, keç şəri. Təmir necədir? Özüm eləmiş. Yaxşıdır, bəs televizora niyə bu qədər səs vermişsiniz? Əşi, ikinci mərtəbədə kimsə hamam otağında suyu açanda kanalizasiyanın səsi eşidilir. Ona görə də televizoru yüksək səslə qoşuruq. Qardaşın sağ olsun ay Tofiq, yarıtdı bizi. Mənim nə günahım var? Günahın odur ki, Metakla işləməmsən. Metakdan etibarlı boru yoxdur. Metakdan yaxşısı, elə Metakdır. Yeni nəsil 3 qoruyucu qatlı kanalizasiya boruları istehsal edirlər. Qırılmır, səsi daha az keçirir, bir əsrdə zəmanəti var. Sağ ol, Metak. Araz radiosunda reklam vaxtı. Araz FM-də qəbul vaxtıdır. Azərbaycan yalnız deyil, bunu hər kəs bilməlidir. Düşmən cənnət Qarabağdan bir dəfəlik getməlidir. Kənər insan insana şanlı gəmi qoyan ağrı dağı canım. Nə gözəl söylədin ay Türk qardaşım, sən yalnız deyilsin Azərbaycanım. Atını dört nala çapan da bizik, qəsirlər qalalar yapan da bizik. Dirilik suyunu tapan da bizik ay Türk qardaşım. Tanrının elinden ucalan bağı, Naxçıvan, İrəvan, Xan, Qarabağı, səbləri birlikdə atlayacağız, ey Türk qardaşım. Ər yiğitləri, nər yiğitləri, vətəni qoruyan mərd yiğitləri, kəlincə savalan ərk doğulmuşuq. Nə yaxşı dünyada Türk doğulmuşuq, bir millət, iki dövlət biz olmuşuq. Nə yaxşı, nə yaxşı Türk doğulmuşuq, bir millət, iki dövlət biz olmuşuq. Şükürlər Tanrıya biz Türk doğulmuşuq.
bayrağa bizan dikərik. Ya ölüm, ya da ki vətən seçərik. Sən yalnız deyibsən Azərbaycanım, biz sənin uğrunda candan keçərik. Nizami Fizuli üzərin var, nədə qorxudun var Yuni səmrən var. Hər tarix başında bir əsərin var. Mənim Türkiyəliyim, tanrının əliylə uncalan bağı. Yaxşıdan gəncəyik biz Qarabağı. Sədləri birlikdə atlayacağıq, ey Türk qardaşım. Nər yitləri, nər yitləri, vətəni qoruyan mərd yitləri. Kəlincə savalan ərk doğulmuşuq, nə yaxşı dünyada Türk doğulmuşuq. Bir millət, iki dövlət biz olmuşuq. Nə yaxşı, nə yaxşı Türk doğulmuşuq. Bir millət, iki dövlət biz olmuşuq. Şükürlər Tanrıya biz Türk doğulmuşuq. Azərbaycan yalnız deyil, bunu hər kəs bilməlidir. Düşmən cənnət Qarabağdan bir dəfəlik getməlidir. Azərbaycan yalnız deyil, bunu hər kəs bilməlidir. Düşmən cənnət Qarabağdan getməlidir, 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 getməlidir. Bir millət, iki dövlət. Uzaq bir tarixi keçmişə dayanmış bir, təbii ki, dostluqdur, qardaşlıqdır. Türkiyə-Azərbaycan qardaşlığı, dostluğu. Biz keçən il bağlanan Şuşa bəyannaməsinə danışırıqsa, təbii ki, bu Şuşa bəyannaməsi əsirlərə dayanır. Əsirlərdən gələn bir tarixin bir reallığıdır ki, biz buna təbii ki, Qars müqaviləsində misal gətirə bilərik. Müasir yeni tariximizdə isə 2021-ci ilin iyunun 15-də məhz ölkəmizin mədəniyyət beşiyi olan Şuşa şəhərini imzalamış Şuşa bəyannaməsi Türkiyə-Azərbaycan dostluğu onsuz da inkişaf etmiş, onsuz da ən belə zirvəsini yaşayan bir dövründə daha da möhkəmləndirdi qardaşlığına. Və bugün bir il tamam olur ki, Şuşa şəhərində də konferans keçirilir bununla bağlı. Cəhmən, buyurun, danışaq Şuşa bəyannaməsindən. Bəli, bizim vətən müharibəsində qələbədən sonra qarşımızda bir sıra mühüm vəzifələr var idi. Yəni, biz qələbəmizi təmin etsək də, yaratdığımız yeni reallığı qəbul etmək istəməyən çoxlu sayda dövlətlər var. Yəni, biz həmin dövrü xatırlayırıq. Ermənilər bir tərəfindən təxribatları davam etdirirlər, Azərbaycana qarşı təhdidlər səsləndirirlər və bir sayda dövlətlər də Azərbaycana qarşı ittihamları səsləndirirlər. Və burada biz gələcəyə bir baxışımız olaraq yeni müttəfiqlik barədə düşünməliydik. Vətən müharibəsi dövründə bizim yanımızda ən çox olan Türkiyə oldu və Türkiyə Azərbaycana hər zaman siyasi mənəvi dəstəyini nümayiş etdirdi və bu bölgədə yaranmış yeni reallığı daha da möhkəmləndirmək, Azərbaycanın təhlükəsizliyini təmin etmək, müstəqilliyini, dövlət quruculuğunu daha da möhkəmləndirmək üçün belə bir sənədin imzalanmasına çox ciddi ehtiyac var idi. Və burada xüsusilə də həm Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin, həm də Türkiyə prezidentinin rolunu, Rəcəb Tayyib Ərdoğan rolunu xüsusilə qeyd etməliyik ki, onlar belə bir uzaq görən addım ataraq Azərbaycan-Türkiyə münasibətlərini yeni bir müstəviyə qaldırdılar. Yəni, bizim əvvəlki dövrlərdə əlaqələrimiz, münasibətlərimiz var idi, amma bunu biraz da üst səviyyə qaldırmaq lazım idi. Çünki əvvəlki dövrdə bu qardaş, dost münasibətlər müxtəlif istiqamətlərdə inkişaf edirdi. Amma burada artıq Şuşa bəyannaməsi ilə təhlükəsizlik sahəsində, silah istehsalı sahəsində bizim həm Türkiyə, həm Azərbaycana ünvanlanan təhdidlərin qarşısını alınması istiqamətində bir sıra mühüm məqamlar əksini tapdı və bu sənədin Şuşada imzalanması da çox önəmli idi.
Çünki Şuşa bizim üçün çox önəmli bir şəhərdir. Hətta ermənilər də deyirlər ki, Şuşa kimindirsə, Qarabağ onundur. Və biz Şuşada bu bəyanaməni imzalamaqla bir daha dünyaya nümayiş etdirdik ki, biz heç zaman yenidən ermənilərin işğalı ilə barışmayacaq və ermənilər yenidən belə bir tarixi səhv edərlərsə, onun da qarşısını biz çox qətiyyətlə alacaq. Və bir il ötür, bu bir ildə çox böyük biz uğurlar əldə etmişik. Bugün Türkiyə şirkətləri Qarabağda aktiv aparıcı quruculuq bərpa işlərində rol oynayırlar. Bu da çox önəmlidir. Texnofesti biz keçirdik. Davamlı olaraq iki ölkənin rəhbərləri, ayrı-ayrı qurumların nümayəndələri görüşürlər. Türk Dövlətlər Təşkilatı çərçivəsində əməkdaşlığımızı gücləndiririk. Xarici siyasətdə məsləhətləşmələr aparırıq. Eləcə də təhlükəsizlik şuraları da öz aralarında bir sıra istiqamətlərdə davamlı olaraq bax bu məsləhətləşmələri aparırlar və bugün biz deyə bilərik ki, dost və qardaş ölkələr arasındakı bu münasibətlər bir çox dünya ölkələri üçün də nümunədir və Azərbaycan-Türkiyə dostluğunun bu müstəvidə olması da Azərbaycana qarşı olan təhdidlərin qarşısının alınmasında çox ciddi rol oynayır. Və bu dostluğun da əsasını, məsələn, Ulu Öndərin vaxtının da əsası qoyulub. Bir millət, iki dövlət ifadəsi kəlamı. Bir mənalı. Yəni, Ulu Öndərin xarici siyasətində Türkiyə ilə əlaqələr hər zaman önəmli olur. O, hətta Naxçıvana rəhbərliyi dövründə bu əlaqələr inkişaf etdirdi. Bilirsiniz ki, Türkiyə-Azərbaycan arasında yeni körpü inşa olundu. Və o, Bakıya gəldikdən sonra da hər zaman Türkiyə ilə əlaqələrin gücləndirilməsində və inkişafında maraqlı olubdur. Yəni, Türkiyə prezidentləri dəfələrlə Azərbaycana səfər edibdir. O vaxt Ulu Öndər davamlı olaraq Türkiyə səfərlər edirdi və onun məşhur bir fikri, yəni bir millət, iki dövlət o zaman səsləndirildi və bugün də bütün Türk dünyasının dilində əzbər olan bir ifadədir. Bu yalnız söz deyildi. O həm də əməldə özünü göstərdi ki, bizim əlaqələrimiz, bizim müttəfiqliyimiz inkişaf etdi. Və burada önəmli bir məqam doğdu ki, sonrakı dövrdə Cənab Prezident bu siyasəti davam etdirdi. Yəni, bu əlaqələr daha da gücləndi. Yəni, bizim təhsil, mədəniyyət, təhlükəsizlik, hərbi sahədə əməkdaşlığımız növbəti bir mərhələyə qədəm qoydu. Yəni, bugün Azərbaycan və ya Türkiyə təhdidlə üzləşərsə, onlardan biri digərinə bu istiqamətdə dəstək olmalıdır və dəstək olmalıdır hazırdırlar. Və bir də bu sənəd beynəlxalq hüquqa əsasən imzalanıbdır. Yəni, burada beynəlxalq hüququn tələbləri də nəzərə alınıbdır və bu müttəfiqlik kiməsə qarşı yönəliyib, konkret olaraq iki dövlətin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə imzalanmış bir sənəddir. Eyni zamanda, onda qeyd edək ki, Şuşa bəyannaməsinin birinci il dönümü münasibətlə Şuşa şəhərində Azərbaycan-Türkiyə strateji müttəfiqlik münasibətləri Qafqaz və region üçün sülh və sabitlik mənbəyidir mövzusunda beynəlxalq konferans keçirilir, artıq öz işinə başlayıb və bu konferansda mühüm əhəmiyyət kəsb edir. Bəli, bu konferans da çox önəmlidir. Yəni, bilirsiniz ki, Türkiyədən də bir sıra vəzifəli şəxslər gəlib burada iştirak edirlər. Yeni Azərbaycan Partiyasının yəni, nümayəndələri oradadır və bugün Şuşada bu istiqamətdə konferans keçirilir. Orada çox mühüm çıxışlar edilib və ediləcək və burada da əsas hədəf və məqsəd bu əlaqələrin müttəfiqliyin daha da gücləndirilməsidir və bu çox önəmlidir ki, artıq iki ölkənin müxtəlif strukturlarının, qurumlarının, İqtidar partiyasının nümayəndələri tez-tez bir araya gəlir, gələcək hədəflərə baxırlar, gələcək planları qururlar, hansı işləri görmək olar, onunla da bağlı fikir mübadiləsi aparırlar və bu konferansa da Prezident İlham Əliyev rəsmi məktub ünvanlayıbdır və orada da bu konferansın əhəmiyyəti ilə bağlı öz fikrini və mövqeyini bildiribdir və bu gün biz bir ili Şuşada qeyd edirik. Hər iki ölkənin rəsmilərinin, ayrı-ayrı qurumlarının, nümayəndələrinin iştirakı ilə həm də eyni zamanda bu günlərdə Şuşada Azərbaycanda mövcud partiyalar arasında da dialoqla da bağlı addımlar atılır, tədbirlər, görüşlər keçirilir.
Təşəkkürlər Cəhəmən, bir daha bayrağınız mübarək olsun. Sağ olun, mən də sizi təbrik edirəm. Təşəkkürlər. Bəli, bu bir saat ərzində bizimlə bərabər dəyərli millət vəkilimiz Ceyhun Məmmədov idi və qəbul vaxtı olaraq biz ikinci saatımızda eşidiləcəyik. Hal-hazırda isə biz yavaş-yavaş xəbərlərə bağlanırıq. Sistemi size vakit itirmeden istediğiniz rengi ile yerindece Cemi 5 TG'ye elde etmeyi teklif eder. Sistemin üstünlüğü ondan ibaretti ki Azerbaycan'la yanaşı dünyada mevcut olan bir sıra boya firmalarının kataloglarındaki istenilen rengi sipariş etmeyi mümkündü. En esası bütün renkli boyalar ağ renk kıymetine teklif olunur. Daha da önemlisi yüksek keyfiyetle hazırlanmış her hansı bir rengi tekrar sipariş ettikte birebir aynı renk tonunu elde edeceksiniz. Sopsan dünya boyandıkça güzeldi. Uldu 45-45. Haber vakti. Salam, hörmətli dinləyicilər, bu saatın əsas xəbərlərini təqdim edirik. İşğaldan azad edilən Azərbaycan ərazilərində mədəni irsin yenidən bərqərar olunmasında dövlətimiz tərəfindən sistemli tədbirlər həyata keçirilir. Bunu Mədəniyyət Naziri Anar Kərimov Şuşa bəyannaməsinin birinci il dönümünə həsr olunan beynəlxalq konfransda çıxışında söyləyib. Kino sahəsində də Azərbaycanla Türkiyənin fəal əməkdaşlığa başladığını deyən nazir söyləyib ki, vətən müharibəsi ilə bağlı çox seriyalı filmin çəkilişinə başlanılıb. Həmin filmin bu ilin sonuna tamamlanması nəzərdə tutulur. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov iyunun 23-ü və 24-də Azərbaycanda səfərdə olacaq. Bu barədə Rusiya Xarici İşlər Nazirinin sözcüsü Maria Zaxarova brifinqdə bildirib. Onun sözlərinə görə Sergey Lavrov Bakıya səfəri çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyev və Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşəcək. NATO məsələsində İsveç və Finlandiya terrorizmlə mübarizədə aydın, konkret və qətiyyətli addımlar atmayınca əlbəttə ki, mövqeyimizi dəyişməyəcək. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. O, Almanya və Fransada da terror təşkilatlarının küçələrdə yürüş etdiyini də qeyd edib. Afrikanın 14 ölkəsində yaşayan 346 milyondan çox insan artıq ciddi ərzaq böhranı ilə üzləşib. Bu barədə Beynəlxalq Qızıl Xaç Komitəsinin Twitter səhifəsində bildirilib. Həmçinin qeyd edilib ki, Afrikanın bir sıra ölkələrində qıtlıq təhlükəsi fonunda 2022-ci ilin sonuna kimi 150 mindən çox miqrant Cənubi Avropaya üz tutacaq. Bildirilir ki, bu vəziyyət Ukraynada limanların bağlanması ilə əlaqədardır. Ukraynanın anbarlarında Misir, Bangladeş, Livan, Türkiyə, Tunis, Yəmən və bir sıra digər ölkələrə ixrac üçün nəzərdə tutulan 20 milyon ton buğda, arpa və qarğıdalı var. Bu saata bu qədər, yenidən eşidilmək ümidi ilə. Sponsor Neptun Supermarketlər şəbəkəsi hava proqnozunu təqdim edir. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, iyunun 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 20-23, gündüz 28-33 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında havanın temperaturu gecə 16-21, gündüz 30-35 dərəcə isti olacaq. Şərqi Zəngəzur, Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın, Zəngilan rayonlarında havanın temperaturu gecə 9-14, gündüz 16-20.
21 derece isti olacak. Kazak Kence zonasında havanın temperaturu gece 15-19, gündüz 26-31 derece isti olacak. Balakenza Katalogu Bagusar zonasında havanın temperaturu gece 14-19, gündüz 26-31 derece isti olacak. Merkez Aran zonasında havanın temperaturu gece 18-22, gündüz 31-36 derece isti olacak. Lenker Anastara zonasında havanın temperaturu gece 19-21, gündüz 28-32 derece isti olacak. Xankendi, Şuşa, Xocalı, Xocavənd, Ağdam, həmçinin Daşkəsən-Gədəbəy rayonlarında havanın temperaturu gece 9-14, gündüz 16-21 derece isti olacak. Şuşa her havasıyla bizimdir. Bugünlük bu kadar. Araz FM'lə havanız daim gözəl olsun. Sponsor Neptun Supermarketlər Şəbəkəsi hava proqnozunu təqdim etdi. Sponsor məlumatı. Neptunla alışverişinizə endirim qatın. İyun ayının 25-inə dək bütün Neptun supermarketlərdə səba 1 kilogram toyuq filesi 9 manat 65 qəpiyə deyil, 7 manat 99 qəpiyə. Vaniş 450 ml təmizləyici isə 8 manat 40 qəpiyə deyil, cəmi 5 manat 77 qəpiyə. Məhsulları neptun.az saytından da onlayn sifariş verə bilərsiniz. Telefon 162. Neptun supermarket. Alışverişin doğru ünvanı. Müasir tibbi diagnostika və müalicə mərkəzi olan Diagnost Tibb Mərkəzinin sponsorluğu ilə sağlam xəbəri dinləyirsiniz. Mütəxəssislər yuxu dərmanlarından istifadə edən adamlarda gecələr qəfil oyanmaya səbəb olan boğaz və burun tutulması olduğu zaman mütləq həkimə müraciət etmələrini tövsiyə edir. Onların fikrincə, bu əlamətə əsaslanaraq həkimlər bir çox xəstəliklərin diaqnozunu dəqiqləşdirə bilərlər. Çünki sağlam, amma yuxu problemi olan insanlar yuxu dərmanı atdıqları zaman rahat yatmalıdırlar. Müasir tibbi diagnostika və müalicə mərkəzi olan Diagnost Tibb Mərkəzinin sponsorluğu ilə sağlam xəbəri dinlədiniz. Sponsor məlumatı. Diagnost Tibb Mərkəzi baş beynin ən vacib və müasir müayinə üsullarından biri olan elektroensefalografiya, yəni EEG və EEG sutkalıq monitoringi müayinələri ilə 7 gün 24 saat xidmətinizdədir. Tamamilə zərərsiz və şüasız bir müayinə üsulu olan EEG saatlıq və gecə sutkalıq olmaqla epilepsiya, qıc olmalar, nevroz, baş ağrıları, baş gicəllənmələr, nitkin ləngiməsi və s. hallarda beynin işini öyrənmək, fəaliyyətini qiymətləndirmək üçün əvəz olunmaz üsuldur. Diagnost Tibb Mərkəzində EEG və EEG sutkalıq monitoringi peşəkar nevrofiziyoloqlar tərəfindən həyata keçirilir və nəticələr yüksək ixtisaslı həkim nevroloqlar tərəfindən qiymətləndirilir. Düzgün diaqnoz və keyfiyyətli müalicənin ünvanı Diagnost Tibb Mərkəzi. Ünvan Əhmədli qəsəbəsi, Saray və küçəsi 38C. Məlumat telefonu 904, mobil 055-754-4303. Azər Lotareya yaxşı xəbəri təqdim edir. Mini futbol üzrə milli komandamızın Avropa çempionu olması münasibəti ilə bugün Bakı Bulvarının ərazisində konsert proqramı təşkil olunacaq. Tədbirdə milli komandanın üzvləri də iştirak edəcəklər. Azər Lotareya yaxşı xəbəri təqdim etdi. Sponsor məlumatı. Azər Lotareyadan yenə xoş xəbər var. Belə ki, Sumqayıt şəhər sakini Şans Ulduzu Lotareyasında 10.000 manat qazandı. Sən də fürsəti qaçırma. Misli məntəqələri və lotareya satış nöqtələrinə yaxınlaş. Ani lotareya bileti al, poz və qazanmaq şansı əldə et. Azər Lotareya ilə şansını gözlətmə. Azər Lotareya. Araz FM. Qovuşduran radio. Burada müraciətlərinizə baxılmır. Müraciətləriniz dinlənilir və həll edilir. Dövlət qurumlarının məmurlarının qəbul vaxtındasınız. Araz FM. Qovuşduran radio. Bir xalqın qurtuluşu nədir? Əsarətdə, asılılıqda olmamaq. Bir xalqın qurtuluşu mədəniyyətini, adətini gələcək nəsillərə ötürə bilməsidir. Muğamını Cıdır düzündə, azanını Şuşa minbərində oxumaqdır qurtuluş. Düşmənə sinə gərmək, süngüyə üç rəngli bayrağı taxıb, vətən göylərinə yüksəltməkdir qurtuluş. Bir xalqın qurtuluşu öz ayaqları üstündə qorxmadan,
çekinmeden durmak, öz yenilmez liderini seçmek imkanıdır. Milli Kurtuluş Günü'yle, Fehri'yle Azerbaycan bayramınız mübarek. Araz FM, kovuşturan radyo.
xəbərlərdən sonra davam edirik. Bəli, xəbərlərimiz bitdi və siz qəbul vaxtındasınız. İkinci saatımızda düz saat 2-ə qədər davam edəcək bu olmalarımız xəbərlərimizlə bərabər. Birinci saatımızda millət vəkilimiz Ceyhun Məmmədovla bərabər təbii ki, Milli Qurtuluş günü zəfərə gedən yoldan eləcə də bir il bundan qabaq Azərbaycan və Türkiyə qardaşlığının daha da möhkəmləndirməsində mühüm rol oynayan Şuşa bəyannaməsindən danışdı ki, bugün artıq bir il ötür. Və siz qəbul vaxtındasınız. Bir daha xatırladaq, düz saat 3-ə qədər bir daha xatırladıram, bol musiqilərimiz, xəbərlərimiz, məlumatlarımızla görüşümüz davam edir. Araz Radio 103.3 FM-dəsiz. Sırada isə reklam var. Araz FM-də qəbul vaxtıdır. Greenville Residence satış şərtlərini daha da sərfəli etdi. Artıq mənzilə sahib olmaq istəyənlər tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödəniş 15% olmaqla, illik 9% və 22 ilədək uzadılan ipoteka şərtlərindən yararlana bilərlər. Ətraflı məlumat üçün Ulduz 4242. Araz radiosunda reklam vaxtı. Madeira vaxtıdır. Mebel alarkən onun ergonomikasına fikir vermək çox vacibdir. Bədən ölçülərinə uyğun olmayan mebellər gözəl görünə bilsə də, narahatlığı ilə daim diskomfort yaşadacaq. Unutmayın ki, masa hündürlüyü 75, oturacaq isə 45 cm hündürlükdə olmalıdır. Həmçinin, mebellərin materialları DSP, MDF və laminatlardan olur. Mebel alarkən etibarlı tərəfdaşa müraciət edin. Madeira bu standartlara daim önəm verir. Ulduz 96-96. Termomax EPS lövhələrinin yüksək termoizolasiya xüsusiyyəti sayəsində enerji itkinizi və xərclərinizi azaldır. Ekologiyaya və büdcənizə dost məhsullar ilə komfortlu məkanlarda yaşayın. Mr. Fix. Doğru seçim, doğru nəticə. Sofsan Deluxe kafel və keramika yapışdırıcısı uzun müddətli yapışmada olduqca keyfiyyətli və sərfəli məhsuldur. Hər növ daxili və xarici səhtdə mükəmməl yapışmanı təmin edir və dəyişən hava şəraitində möhkəmliyini qoruyur. Deluxe kafel və keramika yapışdırıcısı rahat hazırlanır və istifadəsi çox asandır. Bir sözlə, Sofsan Deluxe-la işiniz usta əllərdə. Məlumat və sifariş üçün Ulduz 4545. Araz radiosunda reklam vaxtı. Nərimanov metrosuna 5 dəqiqəlik məsafədə, 21 hektar yaşıl ərazidə modern üslublu binalar, üzgüçülük hovuzları, özəl və dövlət olmaqla 2 məktəb və 2 bağçası olan bir yaşayış kompleksi. City Garden Nərimanov yeni yaşam tərzini təklif edir. Ətraflı Ulduz 1544. Atalar deyir ki, tez evlənənlə tez oyanan uduzmaz. İş adamları da deyir ki, uğur qazanmaq üçün günə tezdən başlamaq lazımdır. Səhər adamları isə bütün bu fikirləri təsdiq edir. Həftə içi hər səhər saat 8-dən 10-a dək Araz Radioda Səhər adamları. Tezdən oyan ki, işlərin də tez getsin. Verilişin baş sponsoru Access Bank. Hədəflərimizə çatmaq üçün hərəkət etməliyik. Vacib olan isə hər zaman düzgün hərəkətdə olmaqdır. Yol hərəkəti qaydaları və avtomobillərə qulluqla bağlı ən düzgün məsləhətləri alacaqsınız. Həftə içi 5 gün, axşam saat 5-dən 8-ə dək düzgün hərəkət hüquqşünas Ərşad Hüseynov və aparıcı Ergün Xıdırovun təqdimatında. Araz Radio 103.3 FM-də. Verilişin baş sponsoru Saliton Mağazalar Şəbəkəsi. Xüsusi sponsor Total Quartz mühərrik yağları. Sponsor Lasa təkərləri. Araz FM-də qəbul vaxtıdır. Sen ey yar beni mezzesin.
Bəli, qəbul vaxtındasınız. Xatırladım ki, sabah həftənin 4-cü günü və hər həftənin cümə axşamı günü işə qəbul gündür. Qəbul vaxtında 4 məşğulluq agentliyi ilə bərabər bizim əməkdaşlığımız var və hər həftənin 4-cü günü işə qəbul gününü sizə təqdim edirik. İşsiz və iş axtaran şəxslər yeni vakansiyalarla tanış olurlar. Eləcə də Dövlət Məşğulluq Agentliyinin yeni fəaliyyət istiqamətlərindən istiqamətləri ilə bağlı sizi məlumatlandırırıq. Məhz sabahda biz həmin istiqamətdə 2 saat ərzində sizinlə olacağıq. Olur ki, elə hər zaman olduğu kimi deyirik, müraciətləriniz, suallarınız qəbulumuzdur. Bizim qaynar xəttimiz isə dəyişilməz olaraq qalır. 400-31-19 şəhər nömrəmiz, mobil nömrə 099-301-1033, WhatsApp 099-800-1033. Araz FM-in Facebook səhifəsi də aktivdir, məhz siz bizi oradan da izləyə bilərsiniz. Mahnılarımızla devam ederek 100 saat 3'e kadar Araz Radyosu'nu kabul vaxtı sonra haberlerimiz ve umutlarımız da seslenecek. Danışım sənə Bakınla, tarixi yaddaşınla, Qız qalası Şirvanı şanınla. Mavi göz xəzərindən, nəhindən, küləyindən, Yılavar xəzəsindən, bol sərbətindən. Danışım sənə Bakımla, tarix yaddaşınla, Qız qalası Şirvan şahınla. Mavi göz xəzərindən, nəhindən, küləyindən, Yılavar xəzrisindən, bol sərbətindən. Necə sevməyim, bax bu Bakımı, mənə doğma canımı, Axı buradan almışam ilhamımı. Sevməyim bax bu Bakımı Mənə doğma canımı Buradan almışam ilhamımı Həmudlar diyarımdır Azər torpağımdır Bura vətənim doğma Bakımdır Dar köçəli içəri çərdə Döylə ürəyim sən, mənə hər an gərəyim sən Şəhərlər şəhərlisən, dolma əzizsən Qorxunuyam əzərdən, söv qalıram xəzərdən Dar köçəli içəri çərdə Döylə ürəyim sən, mənə hər an gərəyim sən Şəhərlər şəhərlisən, dolma əzizsən Necə sevməyim, bax bu Bakımı Mənə doğma canımı Buradan almışam ilhamımı Həmudlar diyarımdır Azəri torpağımdır Bura vətənim doğma Bakımdır Necə sevməyim mən bu Bakımı Mənə doğma canımı Buradan almışam ilhamımı Həmudlar diyarımdır Azəri torpağımdır Bura vətənim doğma Bakımdır
Sevirik Bakımızı, doğma vətənimizin paytaxtı. Bakımızı təbii ki, hər birimiz ürəkdən sevirik və hər birimiz də Bakımızın təmizliyinə, hər birimizin Bakımızın gözəlliyinə təmin olunmasına da riayət etməliyik bütün təbii ki, hərəkətlərimizlə. Yeri gəlmişkən, öz tıxacları ilə də sevirik Bakımızı və bəzi küçələrdə sıxlıq var. Daxili İşlər Nazirliyinə Nəqliyyatı İntellektual İdarətmə Mərkəzindən bu barədə məlumat verilib və Abdulvahab Salamzadə küçəsində Yasamal rayon polis idarəsinin qarşısında Ziya Bünyadov prospekti istiqamətində aparılan təmin işləri nəqliyyatın hərəkətində sıxlığa səbəb olub ki, bax bu barədə də qısa olaraq istədik ki, sizi məlumatlandıraq. Bilirəm sevirsən amma mənə naz edirsən Qəmini mənə verir özün çıxıb gedirsən O qədər inadkar olmuşsan ki görürsən Hətta öz könlünə inadını göstərirsən Özün özünü görmürsən Bilirəm hədinim o başımın tacı Gözlərin hə desə də dilin danışır acı Deyirəm hə denən o dərdim əlacı Gözlərin hə desə də dilin danışır acı Qız sənin dilini acı biber, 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 biber yandırar, odlandırar Qız bu sənin dilini acı biber, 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 biber yandırar, odlandırar Baxışınla yüreğimi yandırırsan Sonra bir sözümle kalbimi sındırırsan Yol yakın kendi yakıda taşa sürürsen Benim en görünmez yanlışımı da görürsen Özün özünü görmürsen Değirem hə denen Ol başımın tacı Gözlerin hə desə de dilim danışır acı Deyirəm ədənə, o dərdim əlacı Gözlərin hə desə də dilindən ışır acı Qız sənin dilini acı biber, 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 biber yandırar, odlandırar Qız bu sənin dilini acı biber, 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 biber yandırar, odlandırar Kovuşturan Radyo Şuşa vaktiyle 1977. yıl Şuşa şehri tarixi mimarlıq qoruğu elan edilir. Bu il Respublikada Şuşa ilidir. Bizimle Şuşa'ya köklenin. Araz FM Kovuşturan Radyo
yaşıl dumanlı, kırmızı koftalı, yaşıl dumanlı. Derdinden ölmeye çoktur yumanlı, derdinden ölmeye çoktur yumanlı. Ay kız bu ne yaş kız, bu ne dil, ölere derdine onu bil. Danışmasan da gol bari gül, ay kız bu ne yaş kız, bu ne dil, ölere derdine onu bil. Danışmasan da gol bari gül. Ay akşamlar yanar yıldızlar, onlardan güzeldir gelinler kızlar. Yol üstte dayanıp yarını gözler, yol üstte dayanıp yarını gözler. Ay kız bu ne taş kız, bu ne dil, ölere derdine onu bil. Danışmasan da gol barı gül, ay kız bu ne taş kız, bu ne dil, ölerim derdine onu bil. Danışmasan da gol barı gül. Qəbul vaxtında qəbuldan kənar xəbərlər. Bəli, qəbuldan kənar xəbərlərlə davam edirik. Qısa məlumatlarımız var. Səsləndirəcəyik. Belə ki, Prezident İlham Əliyev ixtiraçılıq fəaliyyətinin stimullaşdırılması haqqında fərman imzalayıb və fərmana əsasən Azərbaycan Respublikasında ixtiraçılıq fəaliyyətini stimullaşdırmaq və bu sahəyə dövlət dəstəyi göstərmək məqsədi ilə ixtiraların və faydalı modellərin patent əməkdaşlıq sazişi beynəlxalq sistemi vasitəsilə xarici dövlətlərdə patentləşdirilməsi və onların ilk 3 il müddətində qüvvədə saxlanılması üçün Azərbaycan Respublikasının vətəndaşı olan hüquq sahiblərinin ödədikləri xərclərin 50% dövlət tərəfindən maliyyələşdiriləcək. Növbəti məlumatlarımızla davam edirik. Şuşa bəyannaməsi ilə Türkiyə və Azərbaycan ittifaqı daha da möhkəmləndi. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi Twitterdə Şuşa bəyannaməsinin birinci il dönümünə aid paylaşımında bildirib. 15 iyun 2021-ci il tarixində Prezidentimiz Rəcəb Tayyib Ərdoğan və Can Azərbaycanın Prezidenti İlham Əliyev tərəfindən imzalanan Şuşa bəyannaməsi ilə Türkiyə və Azərbaycan ittifaqı daha da möhkəmləndi. İl dönümü mübarək olsun deyə paylaşımda qeyd olunub. Və növbəti sonuncu məlumatımız, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycana səfər edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifingdə qeyd edib. Qəbul vaxtındasınız. Arazi radiosuna qulaq asırsınız. Davam edirik. Qəbul vaxtında. Qəbuldan kənar xəbərlər. Sizinlə eyni dalğada qala bilmirsinizsə, eyni səhifədə qalın. Instagram və Facebookda arazfm.az səhifəsində qovuşaq. Arazfm, qovuşduran radio. Sen sen öleyim, aşkım dileyim sen.
Bugün ayın ışıdı
şerefim, şöhretim, tükenmez devletim, azizim sen. Sen benim söhbetim, şerefim, şöhretim, tükenmez devletim, azizim sen. Güzel Bakı, güzel Bakı. Star Life Residence yaşayış kompleksi menzil alışını herkes üçün el çatan etdi. Tək şəxsiyyət vəsiqəsilə ilkin ödəniş 15%, illik 9% olmaqla 22 ilə dək ipotekadan yararlanaraq yeni mənzilə sahib ola bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 44-42. Araz Radiosunda reklam vaxtı. Salam Tofiq, xoş gəlmisən. Qaynatamdır, tanıdın da. Firdosi müəllim. Əlbəttə, maşallah Firdosi müəllim. Gözəl bağ eviniz var. Çox sağ ol Tofiq, keç şəri. Təmir necədir? Özüm eləmiş. Yaxşıdır, bəs televizora niyə bu qədər səs vermişsiniz? Əşi, ikinci mərtəbədə kimsə hamam otağında suyu açanda kanalizasiyanın səsi eşidilir. Ona görə də televizoru yüksək səslə qoşuruq. Qardaşın sağ olsun ay Tofiq, yarıtdı bizi. Mənim nə günahım var? Günahın odur ki, Metakla işləməmsən. Metakdan etibarlı boru yoxdur. Metakdan yaxşısı, elə Metakdır. Yeni nəsil 3 qoruyucu qatlı kanalizasiya boruları istehsal edirlər. Qırılmır, səsi daha az keçirir, bir əsrdə zəmanəti var. Sağ ol, Metak. Araz Radiosunda reklam vaxtı. Gündəlik həyatımızda vaxtımızın çoxunu sosial məsələlərə sərf edirik. Müxtəlif dövlət qurumlarına müraciətlərimizi çatdırmaq istəyirik. Səsinizə Araz Radiosundan səs veriləcək. Məmurların qəbuluna Araz Radiosunda düşəcəksiniz. Biz onları sizinlə qəbul vaxtında qovuşdururuq. Qəbul günləri həftə içi 5 gün. Saat 1-dən 3-ədək. Araz Radiosu sizə can sağlığı arzulayır. Sağlamlığınızla bağlı bütün sualların cavabını peşəkar həkimlərdən öyrənin. Məsləhətlərimiz həftə içi hər gün saat 16-dan 17-yə kimi sizin doktorda. Qulaq assanız məsləhətdir. Qulaq asmasanız da canınız sağ olsun. Sizin doktor. Əsas can sağlığıdır. Sponsorlar: Plastik cərrah Cəmilə Hüseynova, uzman pulmonoloq Ali Çetinkaya, Avaz Eşitmə və Nitq Mərkəzi və mama ginekoloq Zülfiyə Muradova. Sizin suallarınızı biz cavablandırırıq. Soyuq sıxma üsulu ilə əldə edilən yağların hansı faydaları var? Göyərtilər bizim beynimizə necə təsir edir? Samavar çayının düzgün qaynadılma üsulu necədir? Günün yeməyi isə şabalıt şirniyyatıdır. Sabah Ağakərin və Günların təqdimatında saat 10-dan 12-yə dək dadlı şov olacaq. Verilişin sponsoru təravətli və bərəkətli nur çörək. Araz FM-də qəbul vaxtıdır. Bəli, artıq sizinlə sağollaşırıq. Bugünlük bu qədər. Sabah həftənin 4-cü günü, 16 iyun tarixində qəbul vaxtında işə qəbul günüdür. Dövlət Məşğulluq Agentliyinin təbii ki, yeni fəaliyyət istiqamətlərindən danışacağıq. Eyni zamanda işsiz və iş axtaran şəxslər yeni vakansiyalarla tanış olacaqlar. Sabah bütün bunları biz sizə təqdim edəcəyik. Hər zaman olduğu kimi dinləyicilərin müraciətləri qəbul olunur, sualları cavablandırılır və onların narahat edən məsələlər təbii ki, biz qurumlara təqdim edirik, araşdırılır. Sabah da davam edəcəyik. 404-31-19 bizim qaynar xəttimiz, şəhər nömrəmiz 099-301-1033, mobil nömrəmiz WhatsApp 099-800-1033. Araz FM-in Facebook səhifəsində bizi canlı izləyə bilərsiniz. Hər zaman olduğu kimi qəbul vaxtında siz qəbul vaxtı ilə bağlı təbii ki, fikir və təkliflərinizi də gözləyirik. Bizimlə bölüşə bilərsiniz. Belə, bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Hər şey ürəyinizcə olsun. Bir daha Milli Qurtuluş gününüz mübarək olsun. Sevgilim seyrə çıxan, burada gəlin baharım. Sevgilim seyrə çıxan, burada gəlin baharım. Dil açıb qəlbimizin ən şirin arzuları. Dil açıb qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman qarabağ. Danışan dil dodağım tar
Çaman Qarabağ, Qarabağ can Qarabağ. Altyazı M.K.